Salam hörmətli tamaşaçılar. Dünyaya baxış proqramının həftə sonu buraxışında sizləri xoş gördük. Amerikanın Səsinin televiziya studiyasında mən Anay Fərəcovam. Mobil texnologiyası tam sürətlə irəliləyir. Dünyanın ən böyük mobil sərgilərindən biri İspaniyanın Barcelona şəhərində keçirilir. Facebook, Samsung və digər qabaqcıl şirkətlərin istehlakçılara yeni xəbəri var. Hər il keçirilən Mobil Dünya Konqresində smartfonlar irəlidə gedir. Smartfon getdikcə daha güclü cihaza çevrilir. Evinizdə və üzərinizdə olan hər şeyi smartfona bağlaya bilərsiniz. Qulaqlıqdan tutmuş təhlükəsizlik kameralarına qədər hər şeyi. Beləliklə, smartfonlar evlərdəki kompüterləri əvəzləməyə başlayıb. Biz internetlə bağlı hər şeyi smartfonlardan idarə edə bilirik. IoT, it's a buzzword. Hər şeyin internet. Bu, o mənaya gəlir ki, sənin smartfonun nəinki mobil həyatın əsas amilinə, hətta evdə hər şeyin əsas mərkəzinə çevrilir. Belə cihazlar getdikcə artır. Elektrik diş fırçasından tutmuş kamera ilə təhsis edilmiş ev robotları, lazer və saysız sensorlar. İnkişaf edən digər sahə isə smartfon kameralarıdır. Bəziləri fokus uzaqlığını dəyişdirməyə icazə verir. Bəziləri də görüntünü hər zaman dəqiq saxlayır və 360 dərəcə vizual görüntü təqdim edir. Beləliklə, selfie çəkdirmək istəyəndə hamını sıxışdıra bilirsən. LG şirkətinin G5 telefonu bateriyaların dəyişdirilməsinə icazə verir. Facebook və Samsungun birgə əməkdaşlığı ilə insanlar dostlarını onlayn görmək yerinə onların virtual reallıqda videolarını quracaqlar. Samsungun Gear 360 kamerası arxa və ön linzaları vasitəsilə şirkətin telefonları və Gear VR qulaqlıqlarını da bir-birinə bağlayacaq. Çox yaxın zamanda canlı yayım imkanımız olacaq. Nə zaman biz ailəmizi yanımızda istəyirik, dost və ailəmiz sanki yanımızda da kimi olacaq. Keçən illərdə olduğu kimi Apple bu ildə sərgidə iştirak etməyib. Söz söhbətlərə görə şirkət yeni iPad-ini martda istifadə verməyi planlaşdırır. İqtisadiyyatda geriləmə, bazarda bolluq, Çin və Hindistan şirkətləri tərəfindən rəqabətin artması mütəxəssislərin diqqətini gələ gətirəcək yeni sahələrə yönəldib. Onlar virtual reallığın daha çox populyar olacağını düşünür. Virtual reallıq gözlüklərinin qiyməti getdikcə inir. Bu texnologiya ilə işləyən cihazlar isə sürətlə artır. Bu, dünya boyu artan mobil telefon istifadəçilərinin sayını göstərən sayğacdır. Bazar hələ də böyükdür və gəlir əldə etmək üçün imkanlar var. Lakin telefonun dizaynı istehlakçılardan böyük məharət tələb edir. Həssas ekranda, bateriyada və kamerada nə kimi dəyişiklik etmək olar? Mobil Dünya Konqresində görürük ki, bəzi istehsalçılar cihazlarda bu dəyişiklikləri riayət edib. Sony cihazlarında əsas önəm kameraya verilir. Xperia X telefonunun kamerası 0.6 saniyədən az bir vaxtda şəkil çəkə bilər. LG şirkətinin yeni G5 telefonu isə modulyar dizaynı ilə seçilir. Xüsusi əlavələr bateriyanın ömrünü uzadıb. Telefonun kamerası isə daha da təkmilləşdirilib. Samsung Galaxy S7-nin böyük bateriyası və 200 GB-a qədər yaddaş əlavə etmək özəlliyi var. Lakin bu cihazlar çox bahadır. Buna görə də Çin və Hindistan istehsalçıları bazara daha ucuz smartfonlarla çıxır. Biz inkişaf etmiş bazardan inkişaf etməkdə olan bazara keçidi görürük. Yəni Hindistan və Çin brendləri. Düşünürəm ki, gələcəkdə daha çox Afrika brendlərinə də rast gələcəyik. 360 dərəcə çəkə bilən kameralar virtual reallıq imkanını meydana çıxarır. Samsung istehsal etdiyi telefonları artıq virtual reallıq gözlüklərinə qoşur. Bu cihazlar yeni səhifə açacaq. Və bu istifadəçilər bazara istiqamət verəcək. İstehsalçılar ümid edir ki, yaxın zamanda hər kəs virtual reallıq eyniklərindən oyun oynamaq, fiziki olaraq mövcud olmayan dostları və ailələri ilə əlaqə saxlamaq üçün istifadə edəcək. Biz bu il Afrika üzərində 2 peyki sınaqdan keçirəcəyik. Beləliklə, operatorlarla birgə işləyərək internet bağlantısını genişləndirəcəyik. Mütəxəssislər düşünür ki, bu ilin sonuna dək istehlakçılar 13 milyona yaxın virtual reallıq gözlükləri alacaq.
Dünyaya baxış proqramının həftə sonu buraxışında bu qədər. Mən Anar Fərəzov, Amerikanın səsinin televiziya studiyasından sizinlə sağollaşıram. Gələn görüşədək.